Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Mən Festadess mərkəzinin riyaziyyat müəllimi Ağabəyli Samədəm. Bu gün sizə təqdim etdiyimiz ed ödənişsiz şəkildə olan sınağımızın izahını verəcəyəm. Suala başlamadan əvvəl əlaqə nömrəmizi sizə xatırladaq. Əgər siz bizim MIX sertifikasiya, liselərə hazırlıq və yaxud belə abdurient dərslərimizə maraqlanırsınızsa, buraxılış imtahanına hazırlaşan şagirdlər üçün olan dərslərlə maraqlanırsınızsa 055 527 2599 nömrəsinə yazaraq Dərslərimiz haqqında məlumat əldə edə bilərsiniz. Həmçinin bu sualları ödənişsiz şəkildə işlətmək istəyirsinizsə, Telegram kanalımız var və Instagram hesabımız var. Instagram hesabımız miq altdan xətt face Instagram hesabıdır. Həmin hesaba keçid edərək siz də bizim e, deməli suallarımızdan, sınaqlarımızdan yararlana bilərsiniz və yaxud elə nömrəmizə yazaraq ödənişsiz WhatsApp və Telegram qruplarımıza qoşula bilərsiniz. Başlayırıq birinci sualımıza. Bakıdan istirahətə gedən ailə üzvləri cümə günü saat 13:00-da Qubaya çatdılar. Deməli cümə günü 5-ci gündür. Cümə günü bunlar saat 13:00-da hara çatdılar? Qobaya çatdılar. Və bazar ertəsi 12:00-da qayıdılar. Cümə günündən sonra gəlir hansı gün? Şənbə günü. Sonra gəlir bazar günü, sonra da gəlir bazarın ertəsi günü. İndi baxın. Saat 12-də geri qayıdılar. Bazar günü saat 12:00-da geri qayıdılar. Gəlin belə bir hesablayaq. Bu cümə günü saat 13-dən şənbə günü saat 13-ə qədər 1 gün qalıblar, yəni 24 saat bütöv qalıblar. Şənbə günü 13-dən bazar günü 13-ə qədər yenə bir bütöv 24 saat qalıblar və sonda bazar günü 13-dən bazar ertəsi 12:00-a qədər 23 saat qalıblar. Normalda 13-ə qədər qalsaydılar, 13:00-a qədər qalsaydılar 24 saat qalardılar, amma 1 saat az qalır deyir, 23 saat qalır. Deməli 24, 24 və 23. Hamsını toplayacağıq. 8 11 1 yazdı, 1 yadda, 71 saat. Deməli doğru cavabımız olur D variantı 71 saat. Keçdik ikinci sualımıza. X-ı tapın deyir. X da yazıb ki, x bərabərdir x - 6 metr 18 santimetr bərabər 2 santimetr 3 millimetr. Gəlin rahat başa düşəsiyik, hamsini millimetr eləyək, sonra geri qaytararıq. Biz bilirik ki, 1 metr 1000 millimetrdir. Yəni x-ı tapmaq üçün biz burada azılanı tapmasını eləyərik, bu ikisini toplamalıyıq. 1 metr 1000 millimetrdirsə, 6 metr 6000-dir, 6000. 18 santimetrdə 180 millimetrdir.

Gəldik 3-cü sualımıza. 3-cü sualımız kater məsələləndə bağlıdır. Əgər çətiniz varsa kater məsələlərində kater məsələləri Ağabəyli İsaməddin yazaraq YouTube kanalımızdan izahı öyrənə bilərsiniz. Də əgər bu videolar sizə faydalıdsa, videonu bəyənərək, kanala abunə olaraq və videonu paylaşaraq siz də bizə dəstək ola bilərsiniz. Motorlu qayıq 3 saat axına qarşı, yazdı axına qarşı gedib, t = 3 saat. 4 saat durğun suda, yəni göl durğun su eyni şeydir, 4 saat. 5 saatda axın ilə yazır. Axın ilə də t bərabərdir 5 saat idi. Qayığın durğun suda sürəti 18 idi. Deməli v k termiz 18 idi. Çayımız isə 3 idi. Qayıq cəmi nə qədər yol gedib? Əla. Axına qarşı deyirsə 18-dən bax bu çayın katerin sürətindən çayın sürətini çıxacağam. 3-ü çıxacağam. Vuracağam bunu axına qarşı zamana. Göldə deyirsə 18-i 4-ə vuracağam. Çünki göldə çayın nəzərə almırıq. Sadəcə katerin sürətini zamana vururuq. Axın ilə deyirsə, katerin sürətinə əvvəlcə çayın sürətini toplayacam. Bu 18 və 3 və burdakı 18 və 3dür. Vuracağam nəyə? 5-ə. Qalanı hesablamad. 18-dən 3 çıxıram 15. 15-i 3-ə vurdum 45. 18-i 4-ə vurdum 72 / 21-i 5-ə vurdum 105. Buların da hamısını toplayanda 2 yazdığı bir yadda 11 12 bu da nəcisdir hesablamı düz hesabladığım mən aha 2 yazdığı bir yadda 2 yazdığı yenə bir yadda 222 yəni 45 72 və 105 toplayırsınız A variant 222 kilometr eləmiş olur 4-cü sual sinifdəki şairlərin 12-si Qubaya 15-i Qəbələyə 5-i isə həm Qubaya həm də Qəbələyə gedəcək yalnız bir rayona gedən şəxslərin sayını tapın Diqqətlə baxın. 12-si Qubaya gedir. Bundan 5 nəfəri ortaqdır. Yəni 12-dən 5-i çıxıram görüm, ancaq Qubaya gedənlərin sayı neçədir? 7 nəfər. 15-i Qəbələyə gedir. Bundan 5 nəfəri ortaqdır. Yəni hər ikisinə gedənlərdən. Ona görə 15-dən 5-i çıxıram görüm, ancaq Qusara və ya Qəbələyə gedənlər neçə nəfərdir? Deməli, bildik ki, ancaq Qubaya 7 nəfər, ancaq Qəbələyə 10 nəfər. Cəmi ancaq bir rayonə gedənlər 13 + 7 17 nəfər. D variantı bizim cavabımızdır. 5-ci sual. 9-da 5 hissəsi 65 olan ədəd. 65-i tez 5-ə bölürəm. Hissəsinə görə də tapanda nə edəndik? Surətə bölüb məxrəcə vururduq. Elə də 13. 13-ü də vurdum 9-a. 27 7 yazdım iki yata 117. Və 117-nin 3-dəki hissəsini əvvəlcə bölü 3-ə. Eləsini neçə dəfə Deməli, 3 dəfə 939, 39-u da vurum 2-yə. Yəni 117-nin 3-dəki hissəsini tapmaq artıq hamımız bilirik. 8 yazda, 1 yadda 78. 78-i qaza gəlir, qaza gəlib 78 götürmürük, çünki rəqəmləri cəmi istirir. O zaman olacaq cavabımız nə? 15. E variantı doğru cavabımızdır. Növbəti suala baxırıq. Rəqəmləri müxtelif 5A842 ədədini 10 minliklərə qədər yuvarlaqlaşdırdıqda ədəd artır. A-nın yerində yazıla biləcək rəqəmlərin sayını tapın. Bu bir ədəddir: A5842. Bu rəqəmlər müxtəlifdir. Rəqəmlərin müxtəlif nə deməkdir? Yəni ki, 5-dən, 8-dən, 4-dən, 2-dən 2 dəfə istifadə etmək olmaz, 1 dəfə istifadə etmək olar. Yuvarlaqlaşdırdıqda ədəd nə zaman artar? Həmin o yuvarlaqlaşanın sağındakı ədəd 5, 6, 7, 8 və 9 olarsa ədədimiz artar, düzdürmü? 10 minliklərə qədər yuvarlaqlaşdırdıqda deyirsə, 10 minliklərə qədər yuvarlaqlaşdırdı deyirsə. Biz A-nın yerində 5, 6, 7, 8, 9 düşünə bilərdi. Amma rəqəmlərin müxtəlif şərti sözünə görə A-nın yerinə 5 yaza bilmərəm, çünki burada 1 5 var. 8 də yaza bilmərəm, çünki burada da 8 var. Deməli A-nın yerində 6, 7 və 9 ola bilər. Yazıla biləcək rəqəmlərin sayını tapın deyir. 3 dənə C variantı bizim doğru cavabımızdır. Keçdik növbəti sualımıza. Perimetri 60 santimetr olan kvadratın daxilinə çəkilmiş çevrənin diametri neçə millimetrdir? Qaza gəlməsəydi diqqətli olsa cavabı tapa bilərik. Perimetri 60dursa, 60-ı 4 yerə bölərik. Tərəfi nəçə olar? 12 olar, 15 olar. Tərəfi 15, 15, 15 və 15. Bu kvadratın daxilinə çəkilmiş çevrənin diametri. Baxın. Bunun daxilinə çəkilmiş çevrənin Diametrini tapmaq istəsənsəz, bu diametrə tərəfə bərabərdir. Radius tərəfin yarısıdırsa, diametr də tərəfə bərabərdir. Deməli, bunun tərəfi 15-dirsə, diqqətlə baxın, tərəfi 15-dirsə, diametr də 15 nədir? santimetrdir. Amma bizdən santimetr deyil, millimetrini istəyir. Ona görə 150 millimetr, D variantı cavabımız. Bir daha deyək, kvadratın perimetri 60-dır. 60-ı 4-ə böldüyü ilə də böldü ilədir, 15 santimetr. Buatın daxilə çəkinmiş çevrəm diametrdə 15 santimetr olduğuna görə millimetrlə ifadəyəndə 150 mm bizim doğru cavabımızdır. Növbəti sualımıza keçəyəm. Bir rahat edirəm. Bu sınaqlardan siz də faydalanmaq istəyirsinizsə 055 527 2599 nömrəsini yazaraq siz də bizim ödənişli Telegram kanalımıza qoşularaq sınaqlarımızı istifadə edə bilərsiniz. Bir maşında 55 santinlər, o birində bunun 5 dəkisi qədər meyvə var birində 55dir. O birində isə 55-in 5də ikisi qədər var. Yəni 55-i 5-ə e böldüm 11, 11-i 2-yə vurdum 22. Deməli o birisində 22 var. Cəmi nə qədər var? 77 var. Hər gün 7 sentlə meyvə boşaltmaqla iki maşındakı meyvəni neçə günə boşaltma olar? 77-ni bölərəm 7-yə, eləyər nə qədər? 11. Doğru cavabımız olur A variantı 11-ə. Bir daha deyək. Bir maşında 55 sentdir. O birində bunun 5dəki hissəsi qədər meyvə var. Yəni 22 var. 55 ilə 22-ni topladı 77. 77-ni gündə 7-sin aparacaqlarsə neçə günə bitər bu iş? 11 günə bu iş bitər. 9-cu sual. 9-cu sualda deyir ki, bir hovuz 1800 litr su tutur. Boş hovuz 30 dəqiqə ərzində iki krandan axan su ilə doldu. Birinci krandan dəqiqədə 20 litr su axarsa İkinci krandan hovuza 2 dəqiqədə neçə litr su axar? Fikir verin, 2 dəqiqədə deyir. Normalda 30 dəqiqə ərzində, 30 dəqiqə ərzində. Dəqiqədə 20 litr su vurursa, 30-u 20-yə vurdum, 600 litr su axacaq. 1800-dən 600 litr suyu bu axıdırsa, yəni yerdə qalan 1200-ü də deməli o biri kran taxdır. 1200-ü də 30-a bölürəm görüm, o biri kran dəqiqəyə neçə litr su axır. Deməli dəqiqədə 40 litr su axır. 1 dəqiqə 40 litr su axırsa, bəs 2 dəqiqəyə 80 litr su axmış olacaq. 10-cu sual. Atanın yaşı oğlunun yaşının 7 qatı qədərdir. Ata oğul oğul x-dır, ata 7x-dır. 5 il sonra, 5 ildən sonra bu ata da 5 yaş böyəcək, bu oğul da 5 yaş böyəcək və yaşlarının cəmi 42 olacaq. 8x + 10 = 42 8x = 42-10=32. x da 4'dür. Atanın hal-hazırkı yaşı 7*4=28-dir. Amma bizdən indiki yaşı yox, indiki yaşının yarısını istəyir. 28-in yarısı nəçə olacaq? 14-ə bərabər olmuş olacaq. 11-ci sual. Verilmiş sıranın medianı ilə ən böyük fərqinin hasilini tapın. Median nədir? Ədədləri kiçikdən böyüyə doğru düzürük. 2, 3 5 7 9 11 baxaq 2 3 5 7 9 11 median ən ortaya düşən ədəd olur amma ən ortaya 2 ədəd düşürsə medianı tapmaq üçün median həm də statistik orta demək idi nazirliyin model testlərində də var idi 12-ni 2-yə böldüyünüz necə elədi 6 elədi medianı ilə ən böyük fərqinin hasilə ən böyük fərq nədir 11-dən çıxıram 2-ni neçə elədi 9 elədi 9-la altının hasili neçə edir? 54-ə bərabər olmuş oldu. 12-ci sual. 12-ci sual çox sadə suallardandır. Aralarındakı məsafə 40 kilometr olan iki məntəqədən eyni zamanda əks istiqamətdə sürətləri 57 və 74 olan iki motosiklet yola düşdü. 3 saatdan sonra onlar arasındakı məsafə neçə kilometr olar? Əks istiqamət isə 57-ni 74-ü topluyuruq. 1 yazdı, 1 yadı 131 vururuq zamana 3 saata 3900 393 və əvvəldən də aralarında bunların 40 kilometr məsafə vardı. Həmin 40-ı da gətirə üzərinə. 3 3 yazdı 1 yadda 433. Yəni E variantı bizim doğru cavabımızdır. Keçdik növbəti sualımıza. Növbəti sualımız 13-cü sual tipidir. Diqqətli olun. Bu suallarda çətin bir şey yoxdur. Özünüzü qorxuzmayın. Yeşidə x qədər alma var. Əla, yeşidə x qədər alma var. Elnur a kiloqram alma götürəndən sonra a qədər alma götürəndən sonra. Bundan sonra yeşidə qalan alma, yəni bu alma, əvvəlkinin, yəni x-ın 1/3-ünə bərabər olur. Yəni bunun 1/3-nə nə olur? Bərabər olur. İndi mən belə bir variant tapa bilmirəm də cavablarda. Deməli burada bir az sadələşmə aparıblardan. Sadələşmə nədir? Sadələşmə odur ki, Baxın, bunun məxrəcin 1 eləyib. Çarpaz bir-birinə vura bilərammı? Və ya o da belə başa düşün də, yəni bu nə deməkdir? Yəni x bölünsün 3 deməkdir. Kəsir nə deməkdir? x bölüş deməkdir. Bərabərdir x - a-ya. Bölünən, bölən, bu da nədir? Qismətdir də. Bölünəni tapmaq üçün, yəni x-i tapmaq üçün nə etməlisiniz? Bölənlə qisməti bir-birinə vurmalısınız. Qoturdu getdi. x = x - a * 3 Var belə bir variantımız. Bəli, A variantı x - a * 3 = x. Doğru cavabımız oldu, A bəndi. <coughs> 14-cu sual. Verilmiş fiqurun perimetri neçə millimetrdir? Millimetrlə ifadələnindir. Eləyək. İndi burada əlimizdə olan şeylər var, olmayanlar var. Bura 7diksə, diqqətlə baxın. Bunu belə paralel böyüdüb bura 3 yaza bilərik. Çünki bütövlüyü 10dusa, bax bütövlüyü də 10dusa, bunun burası artıq 3 olur. Yəni bunu başa salmaq istəyirəm ki, bunun bir hissəsi burdadır, bir hissəsi də bax burdadır. Bunu paralel gətirib bura köçürsəz, bax belə görərsiz ki, tamamlanır. Deməli bu hissə nədir? 3-ə bərabərdir. O divar bütövlüyüdə, bu divar bütövlüyüdə əgər 10 olsaydı, onun 7-si buratsa, qalanı 3 olacaqdı. Bura 3düsə bunun paralel düşdü. Eyni şeyi o biri divara da eləyəcək də. Əgər, əgər diqqətlə baxın, bura bütövlüydə 8düsə Bura 11dirsə, deməli bax burdan bu hissəyə qədər 8dir. 8dən 11-i çıxım, burada 3dür. Bu hissə 3düsə, yuxarıda 3ə bərabərdir. Yəni həmin xətlərin uzunluğu aşağıdakı paralel ona bərabər olan xətlərin uzunluğuna bərabər olur. 10, 11, 7, 8, 3, 3. Hamsını toplayacağıq. Görək nə qədər eləyəcək. 20, 22, 42. 42 nə santimetr. Bizdən də cavabı millimetrlə istirir. 42 santimetr də 420 millimetrdir. Doğru cavabımız olur D variantı. Keçdik 15-ci suala. Şagird saat 7:30-da evdən çıxıb məktəbə gedir. Yazdıq 07:30-da məktəbə gedir. 5 saat məktəbdə olur. Üzərinə 5-i gəldim, saat oldu 12:30. Evə gedib məktəbə qayıtmağa cəmi 40 dəqiqə vaxt getdi. Üstə əlavə də 40 dəqiqə vaxt istifadə olunsa olar 12:70. Təbii ki, saatda 12:70 anlayışı yoxdur. Bu 70 dəqiqə nə deməkdir? 60 üstə gəl 10 deməkdir. Yəni 1 saat 10 dəqiqə deməkdir. 1 saat 10 dəqiqə, yəni 13 saat 10 dəqiqə. Həmin o 1 saati 12-nin üzərinə gəldim. Oldu 13 saat 10 dəqiqə. O saat neçədə evə çatdı? 13 saat 10 dəqiqədə evə dəqiqə çatdı. 16-cı sual Nene sarı parçadan 4 3 metr. 4 3 metr. 4 3 metr neçə santimetrdir? Yəni buna baxaq. Yəni 100'ün 4 de 3'ünü tapıram da. 100'ü 4'e bölende 25. 25'ü 3'e bölende 75. Qırmızı parçadan 5'te 2 metir. 5'te 2 yani 5'te 5 2 metr. 5 2 metr neçə santimetrdir? Yəni 100'ün 5 de 2'sini tapıram. 100'ü 5'e böldüm 20. 2'ye vurdum 40. Sarı parça, kırmızı parçadan ne kadar uzundur? 75, çıx 40. bərabər 35 sm uzunluğudur. C variantı bizim doğru cavabımızdır. 17. Sahəsi 126 olan bağın 7-dəki hissəsinə meyvə ağacı əkilib. 126-nın tez 7-də ikisini tapıram. 126-nı 7-yə böləndə 1 dəfə 56-nı içərisində 8, bu da 36. 36-sında deməli nə olub? Meyvə ağacı əkilib. Kvadrat şəkildə həmin hissəni çəpərləmək üçün sahəsi 36 olan bir kvadratın tərəfi neçədə? 6-dır, yəqin ki, 6, 6 və 6. Neçə metr məfdil gedər? Neçə metr məfdil? Yəni bunun perimetri nə qədərdir? Bunu soruşur da. 6 vur 4. Yəni 24-ə bərabərdir. C variantı bizim doğru cavabımızdır. Keçdik növbəti sualımıza. 18-ci sual. 5/4 kq 980 qramdan nə qədər azdır? 5/4 kq nə deməkdir? Yəni 1000-in 5/4-ü deməkdir. 1000-i böləcəm. 5a 200, 200 vuracam 4-ə 800 kq. 800 qram. 980 qramdan da 800 qramı çıxacam 1000 e, - 180 qram bizim cavabımızdır. D variantı doğru cavabımızdır. Keçdik 19-cu suala. 19-cu sualda əvvəlcə burada 55-i 4-ə vuraram. 55-i də 4-ə vuranda 220 eləyir. Deməli, misalımızı yazaq. 52673 + (638 - 220) / 2 - 86. İndi mən əvvəlcə 638-dən çıxacağam 220-ni, eləcə 418. 418. 418-i 2-yə böləcəm. Bölünsün 2, elədir 209. 209. İndi 52673-ün üzərinə gələcəm 209-u eləcək 52882 bunu kalkulyatorla da edə bilərsiz. Çıxacam 86-nı. Çıxılsın 86. 52796. Yəni E variantı bizim doğru cavabımız. Yəni bunu kalkulyatorla da imtahanda hesablaya biləcəksiniz. Narahat olmayın. 20-ci sual. Baxaq 20-yə. Bir ədədi 12 dəfə artırıb, ədədimizi bilmirik də, nə bilim bir kvadratdır. 12 dəfə artırdıq, vurduq 12-yə, üzərinə 428 gəldikdə, gəldik 428-i Cəm 1304 olur. Tez tərs əməliyyat eləyək. Yəni 1304-dən çıxaq 428-i. Elə də nə qədə? kvadrat vur 12 bərabər 1304-dən 428 çıxanda 876 elədi. 876-nı da böləcəyik nəyə? 12-yə. 876-nı 12-yə böləndə neçə elədi? 73-ə bərabər oldu. Bu ədədin rəqəmlərinin cəmi, yəni 10. Ən kiçil iki rəqəmli natural ədəddən nə qədər böyükdür? Ən kiçil iki rəqəmli natural ədəd elə 10-dur. 10 ondan 10, 10 nə qədər böyükdür? Heç nə qədər 0 vahid. Cavab oldu E variant. 21. 21-də deyir ki bizə A ədədi B-dən 5 dəfə böyükdür. A B-dən 5 dəfə böyüksə, biz də demişik ki həmişə az olanı nəyəsə vurub çoxa bərabər eləyirik də. İndi A böyüksə B balacadır. Balacanı vurduq 5-ə ki çoxa bərabər olsun. Deməli biz B-ni 5-ə vurmalıyıq ki, A-ya bərabər olək. A variantı getdi. B-ni 5-ə vurmaq olmayanları silirəm. Qaldı B ilə D variantı arasında. C-dən 11 vahid kiçikdir. 11 vahid deyirsə, burada bölmə əməliyyatı ola bilməz də. Yəni dəfə varsa vurma, bölmədir. Vahid varsa toplama, çıxmadır. Deməli D variantı bizim cavabımızdır. A ədədi B-dən 5 dəfə böyük, C-dən 11 vahid nədir? Kiçikdir. Doğru cavabımız oldu D variantı. 22-ci sualımız. Düz yolun hər iki tərəfinə eyni məsafə ilə cəmi 36 ağac əkilib. Cəmi 36 ağacdsa, bir tərəfdə 18 ağac. <coughs> 18 ağacın 17 nəyi var? Arası var. 5-ci ağacla 9-cu ağac, ağac arasındakı məsafə. 9-dan 5-i çıxıram, 4 dənə nə olur? Ara məsafəsi olur. Düzdürmü? Və 16 metrlə 16 metri 4-ə bölürəm görüm hər arı neçə metrdə 4 metrdə. Bu yolun uzunluğu neçə metrdə? 17 ara var, hərəsə 4 metrdən 17-ni 4-ə vurdum 28 2 yadda 68. E variantı bizim doğru cavabımızdır. Keçdik 23-cü suala. 23-cü sualda a/7 = b/5 = c/14 = d A, B, C və D ədədlərini azalma sırası ilə yazılışa aşağıdakılardan hansıdır? Biz demişik ki, bölmədə, bölmədə belə deyək də, de, balacanın yanındakı ifadəyə baxacaqsınız. Bunu bir variant belə deyir, yerinə də qoymaqdan da başa sala bilərik. Bütün ifadələri eyni bir ədədə bərabərləşdirək. Bu bizim ən sadə üsulumuzdur. Məsələn, A/7, hamsını 30-a da bərabərlə bilərsiniz. 2-yə də, 3-ə də, 5-ə də. Ürəyiniz istəmi bir şeyə. Məsələn, hamsını 10-a bərabərlərim. A/7 10dursa, A neçədir? 70. B/5 10dursa, B neçədir? 50. C/14 əgər 10dursa, C neçədir? 140. Bir də D 10dur. Göz qabağında ən balaca D-dir, görürsüz, ən kiçidir. Bizə deyir azalma sırası da, yəni böyükdən kiçiyə. Ən böyüyü C, sonra A, sonra B, sonra D. CABD A variantıdır. Bir daha deyirəm. Ya yerinə ədəd qoyursunuz, ədəd də nədir? Bütün ifadələri ürəyiniz istəyən, ürəyinizin istəyən eyni bir ədədə bərabərdir. 30-a, 40-a, 10-a, 20-yə, 100-ə nə istəsə bərabərliyin cavab alınacaq osta. Ya da ki, məsələn, böləndə böyük ədədə bölünürsə, həmin ədəd böyükdür. Kiçik ədədə bölürsə, həmin ədəd kiçikdir. Ən böyük 14-ə böldük, C ən böyüyüdür. Sonra 7-yə böldük, ən böyük A-dır. Sonra B-dir, sonra D-dir. Bu versiyanı da yeda bilərsiniz, bu versiyanı da. İkisində də deyir ki, Heç bir qalanlıq məqam qalmış olmasın. Keçdi növbəti sualımıza. Avtomobil 1460 92 kilometr yolun bir hissəsini 64 kilometr sürətlə, ikinci hissəsini isə 87 kilometr saat sürətlə getmişdi. Yolun ikinci hissəsində avtomobil birinci hissədən 5 saat artıq vaxt sərf etmişdirsə, yolun birinci hissəsini neçə saatda getdiyini tapın. Baxın, birinci hissəsini 64-dən gedib və müəyyən bir zamana gedib, yəni x qədər zamana gedib üstəgəl ikinci hissəsində 87 sürətlə gedib və bu dəfə isə x üstəgəl 5 saata gedib. Yəni ikinci hissədə avtobus birinci hissədən 5 saat artıq vaxt sərf edib. Cəmi də nə qədər vaxt sərf eləyib? 1400, nə qədər yol gedib? 1492. Bu da eləyir 64x üstəgəl 87-ni burada mötərizəyə vurub açacağıq ki, görə nəçə eləyir? 87-ni x-a vurduqda 87x, 87x üstəgəl 87-ni 5-ə vuracağıq. 435 = 1492. Toplayaq indi bunları. 64-lə 87-ni toplayırıq. Eləyir 151x. 151x = 1492-dən çıxacağıq nəyi? 435-i. Eləcə 1057. 1057. x də bərabərdir 1057-ni də böləcəyik 151-ə eləyəcək 7. Deməli, yolun birinci hissəsində 7 saat vaxt sərf eləyib. İkinci hissəsində 7 + 5, yəni 12 saat vaxt sərf etmişdir. Doğru cavabımız olur B variantı 12 saata bərabər. Gəldik 25-ci suala. Bir çox müdavarın çətin çəkdiği sualdır. Bu sual Təhsil Nazirliyinin miqlar üçün e, tərtib elədiyi sual tipidir. Yəni bu sualı biz yox, təbii ki, Təhsil Nazirliyindən sınağından götürmüşük və ədədlərin sadəcə dəyişmişdir. Yəni tip eynidir, sadəcə sualın rəqəmləri fərqlidir. Necə yazaraq bu sualdır? Axma sürəti 7 olan çayda k tə çevayın axını ilə 3 saat. Baxın, əgər siz mən yəni bəzi sualları işləyəndə müdəllimləri dedim ki, düsturu bilməyiniz sizə faydalıdır ki, ən çətində yaza biləcəksiz, ən asanında. Məsələn, bu sualı düstursuz yazmaq həqiqətən deyirəm, yəni çox çətin məsələ, bəlkə də heç mümkün deyil. Ona görə amma düsturla isə sadəcə hesablamadır. Nədir məsələ? Axın ilə düsturu onsuz da siz də bilirsiniz nə də. Nə daxilində düstur? VK ter + VÇ ay vur T. Bu axın ilə düsturdur. Axına qarşı düsturu da bilirsiniz ki, VK ter - VÇ ay vur nə? T. Bunu bilirsiniz. Axma sürəti 7 olan çay, tez çayların yerinə 7 yazıram. 7, bu da oldu 7. Çayın axını ilə 3 saata. Axını ilə zaman 3 saat. Axına qarşı isə 4 saat, axına qarşıda 4 saat yol getdi. Katerin axın ilə getdiyi yol, yəni bax bu yol, axına qarşı getdiyi yoldan, yəni bu yoldan 14 kilometr çoxdur. Əgər sol tərəf çoxdursa, biz də az olanın üzərinə, yəni sağ tərəfin üzərinə 14-ü gələcək, bunları bərabərləşdirəcək. Qutardı. Burdan V kateri tapacaqsınız. 3-ü vuram V katerə 3V kater. Üstə gəl 3-ü 7-yə vuram 21 bərabər 4v k təy vururam 4v k tətir - 4ü 7-yə vururam 28. Üstə gəl bir də nəyimiz var 14-ümüz var. Bu sual tipindən biz ödənişli canlı dərslərimizdə dəfələrlə işləmişik. Açılı müdaviilərimiz baxa bilərlər ona. Bərabər və yaxud elə k təy çətin tiplər yazaraq ağabəyli sənəd YouTube kanalında da baxa bilərsiniz. 4v k tədən çıxıram 3v k təri. 21 öz yerindədir. 28 gəlir yanına üstə gəl olur 14 gəlir bura çıx olur bərabərdir VK-terin cavabı 21-lə 28-i topladım. Elədi 49. 49-dan da 14-ü çıxdım 35. VK-ter bərabər oldu nəyə? 35-ə. E variantı bizim doğru cavabımızdır. Əl aziz izləyicilərimiz, əgər videolarımız sizə faydalı olduysa, videoları bəyənməyi, kanala abunə olmağı və videoları paylaşmağı unutmayın. Əgər siz bizim ödənişli və ödənişsiz dərslərimizdən, MIX sertifikasiya, şagird hazırlığı, liseylərə qəbul və abituriyent hazırlıqlarımızla maraqlanırsınızsa, 055 527 25 99 nömrəsi ilə əlaqə saxlayaraq siz də bizim dərslərimizə qoşula bilərsiniz. Sağ olun, növbəti video dərslərdə görüşərik.